Salam ay Fəxri müəllim. Fəxri müəllim, bax bu qoyunun balalısıdır. Bax bu dakın heyvanımızın boğazları, yetikləri. İnşallah bunu alan olsa komda, hissə də sataram. 130 baş qardaş. Bax bunlar yetik heyvandır. Bax, bax, bax qardaş, bax sortuna bax heyvanın. Bax, görsən hamısı bax, bax belə yelin üstə. Bax qardaşım, bax. Kimlər istəyir inşallah əlaqə saxlasın. Maksimum 3 dənəyinə doğan heyvanım yoxdur. Maksimum birinci, ikinci, üçüncü qarnıdır heyvanımın dişi. Kimlər istəyir əlaqə saxlasın, gəlib qardaş alsın. Qiyməti də ki düzəliş olacaq. Yəni heç bir kəsin zəngini boş qaytarası deyilik. Heyvan da qardaş doğuşur, saxlaya bilmirəm, yağınlıqdır. Ondan əlaqədar satıram. Bax görsən heyvanları, bax, bax, bax. Bax qardaşım, bax. Bax, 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 bax. Bax, hamısı şişəkdir, bax belə. Bir qarın, iki qarın doğmuş şişəklərdir. Kimlər istəyir, əlaqə saxlayıb gəlsin. Bax, bunlar hamısı şişəkdir. De, bax, bax, bax qardaş, bax. Bax, belə ətraflı çəkirəm, birin ikisini çəkmirəm. Heyvanı padriyat girib heyvanımın üçün ətraflı çəkirəm, bax. De, bax, bu boz qomrallar hamısı şişəkdir.